Hər vaxtınız xeyir, ƏR24-də gündəmin xüsusi buraxılışına baxırsınız. Bugünkü müzakirəmiz Azərbaycanla sıx siyasi iqtisadi əlaqələri olan bir çox məsələdə yekdil fikirli Braziliya ilə qarşılıqlı münasibətlər ətrafında olacaq. 1000 kilometrlərlə uzaqda yerləşməsinə baxmayaraq, bu ölkənin əslində bizə nə qədər yaxın olduğunu parlamentlər arası diyalogdan tutmuş iqtisadi və hərbi əməkdaşlığa qədər bir sıra nüanslarda gözdən keçirəcək. Münasibətlərimizin bu günü və gələcəyini studiyamızın qonaqları və irəlidə canlı bağlantıda müzakirə edəcək. Braziliya Milli Konqresi Senatının Braziliya-Azərbaycan parlamentlər arası əməkdaşlıq üzrə dostluq qrupunun rəhbəri Polemika Assambleyasının vitse-spikeri Antonio Anastasiya və Azərbaycan-Braziliya parlamentlər arası əlaqə üzrə dostluq qrupunun rəhbəri deputat Müşfiq Məmməti studiyamızın qonaqlarıdır. Müşfiq mənim, xoş gördük sizi, xoş gəlmişsiniz. Cənab Antonio, sizi studiyamıza görməkdən məmnunuq. Çox sağ olun. Bizim üçün burada olmaq böyük şərəfdir. Sizin, sevinirəmsə, Bakıya ikinci, Azərbaycana ikinci gəlişinizdir bu və Azərbaycanda müxtəlif yerlərə getmişsiniz. Azərbaycan mediasında da bu barədə məlumatlar yayılıb və elə bir vaxta təsadüf edib ki, artıq müharibə bitib Azərbaycanın qələbəsi ilə və yeni reallıqda yeni Azərbaycanı görürsünüz. Təəssüratlarınız bizim üçün maraqlıdır. Bem, em primeiro lugar, de fato, eu quero cumprimentá-lo, senhor Rüfət bəy, sizə dəvətə görə dərin təşəkkürümü bildirirəm. Düz qeyd etdiniz, bu mənim Azərbaycana ikinci səfərimdir. İlk səfər ötən ilin ilk aylarına təsadüf etmişdi. O vaxtlar parlament seçkiləri ilə əlaqədar müzakirələr aparırdıq. İndiki vəziyyətə gəlincə, fürsətdən istifadə edərək Azərbaycan xalqını ölkənin ərazi bütövlüyünün təmin olunması münasibəti ilə təbrik edirəm. Rekuperasyon və planlaşmanı novamente daquela região. Bundan sonra bir yeni reallıq yaranıb. Bu reallığa baxışınıza görə də sizə təşəkkür edirik. Yeri gəlmişkən, Müşfiq müəllim, sizdən soruşmaq istərdik. İndi bu iki ölkə arasında olan münasibətlərin, Braziliya və Azərbaycan arasında olan münasibətlərin yaxınlaşmasında sırf Braziliya-Azərbaycan parlamentlər arası dostluq qrupunun bir əhəmiyyəti var və böyük əhəmiyyətdən gedir burada söhbət. Və bu qrupun rəhbəri kimi necə fikirləşirsiniz? Bizim iki ölkəmiz arasındakı münasibətlərin indiki səviyyəsi nə yerdədir və bundan sonra biraz da yaxınlaşmaq üçün nələrə ehtiyac var? Azərbaycan müstəqillik kazandıktan sonra təkcə yaxın qonşularıyla və digər beynəlxalq təşkilatlarda əməkdaşlıq etdiyi digər ölkələrlə yanaşı, o cümlədən də bizim üçün uzaq görünən, ancaq əslində çox əlaqələrimizin bir xeyli inkişaf etdiyi Braziliya reallığı da vardır. Və bu müddət ərzində Braziliya ilə müəyyən əlaqələrin qurulması həm istər iqtisadi, istərsə də siyasi arenada bir-birinə dəstək vermək istiqamətində müəyyən adımlar atılmışdır. Braziliya, Azərbaycan dostluq qrupunun rəhbəri kimi və öz cümlədən də qrupu təmsil edən deputatlarımızla birlikdə biz müəyyən bir qarşımıza məqsəd qoyduq ki, ilk öncə davamlı şəkildə pandemiya reallığına əsasən əlaqələrimizi quraq, müxtəlif onlayn konferanslar, müxtəlif əlaqələr həm cənab Kajado ilə, həm cənab Anastasiya ilə. Biz bu həm deməli senatdakı dostluq qrupunun rəhbəri cənab Anastasiya ilə deputatlar palatasındakı dostluq qrupunun rəhbəri cənab Kajado ilə bu əlaqələri qurduq və bu sahədə Braziliyada bizim səfirliyimiz və xüsusən səfir cənab Poloxovun çox möhtəşəm rolu oldu və bütün bu fəaliyyətimiz nəticəsində biz qərara gəldik ki, həm Azərbaycanın apardığı azadlıq mübarizəsini, öz torpaqlarının azad edilməsindəki qarşılaşdığı çətinliklər, ölkəmizin özündən asılı olmayaraq haqsızlıqla üzləşməsini cənabların nəzərinə çatdıraq və onlarla həqiqətən də Azərbaycanın səsinin uzaldılmasında və Latin Amerikasında duyulmasında çox mühüm addımlar attılar və cənab Anastasiyanın bu səfəri isə bizim üçün daha mühüm və çox önəmli bir səhifənin açılmasına gətirib çıxardı. Claudio Cajoda ilə bizimlə canlı bağlantıdadır. Milli Konqresin Deputatlar Palatasının Braziliya-Azərbaycan parlamentlər arası əməkdaşlıq üzrə dostluq qrupunun rəhbəri Claudio Cajoda. Hər vaxtınız xeyirli olsun. Cənab Claudio, biz sizi Azərbaycandan salamlayırıq. Bom dia, prazer é todo meu. Marco é isso, me sinto. Təşəkkür edirəm və sizi salamlayıram. Dəvətinizə görə də çox sağ olun. Əfsuslar olsun ki, səhhətimdə problemlər yaşayıram və buna görə də Bakıya gələ bilmədim. Amma çox şadam ki, Antonio Anastasiya bizi orada təmsil edir.
Cənab Placo, biraz əvvəl Müşfiq bəylə söhbət etdiyi və parlamentlararası əlaqənin nə qədər yüksək səviyyədə olduğuna dair bizə məlumat verdi. Bu məsələ bağlı sizin fikirləriniz də maraqlıdır və Azərbaycanla Braziliya arasında olan münasibətlərin sualın enisini sizə ünvanlamaq istərdim. Biraz da yaxınlaşdırılması üçün necə fikirləşirsiniz? Nələrə, hansı mexanizmlərə, hansı alətlərə, hansı addımlara ehtiyac var? O Azərbaycan é um país amigo do Brasil. Azərbaycanla Braziliya dost ölkədir. Azərbaycan bizim üçün çox vacib ticari tərəfdaşdır. Baxmayaraq ki, aramızda minlərlə kilometr məsafə var. Ölkənizin pandemiya ilə mübarizə mexanizmi də maraq doğurur. Müxtəlif ölkələrin lockdownlara getməsi fonunda Azərbaycandakı pandemiya vəziyyəti, mübarizə metodlarının effektivliyi ölkənizin müxtəlif sferalarda güclü olmasından xəbər verir. Biz arzu edirik ki, parlamentlər arası diplomatiya daha yüksək səviyyə çatdırılsın. Bizim də maraq dairəmizdədir ki, ölkələrimiz arasındakı əlaqələr daha sıx olsun. Azərbaycana gəlmədiyim üçün əslində çox üzülürəm. Hazırda orada olmamağımın səbəbi təkcə səhhətim deyil, həm də Braziliyanın paytaxtında geniş miqyaslı səsvermə prosesi ilə bağlıdır ki, biz də burada fəaliyyət göstəririk. Səsvermənin məqsədi də kasıb əhaliyə dövlət hesabından vəsaitin ayrılmasını özündə ehtiva edir. Bu isə pandemiya dövründə çox vacibdir. Yeri gəlmişkən əminəm ki, senator Antoni Anastasiya məni orada yaxşı təmsil edir. Pandemiyadan sonra bir çox ölkələrdə sırf təbəqələrin, kasıb təbəqənin doğrusu genişlənməsi müşahidə olunur və onlara dövlət tərəfindən dəstəyin verilməsi də elə sizin də qeyd etdiyiniz kimi Braziliyada da, Azərbaycanda və digər ölkələrdə də aktiv şəkildə tətbiq olunur. Bu, indi baxır, hansı ölkədə daha çox vəsait yatırırlar, hansı ölkənin imkanları nə qədədir, bizim bəxtimiz harasa gətirib ki, həm Braziliyada da, həm Azərbaycanda da bu cəhətdən imkanlarımız genişdir. Claudio Cajado, cənab Claudio, biz sizə təşəkkür edirik bağlantıya qoşulduğunuz üçün, minnətdarıq sizə və fəaliyyətinizdə uğurlar arzu edirik. Ümid edirəm ki, pandemiya tez bitəcək və bundan sonra danışıq mövzularımıza turizm də əlavə ediləcək. Çünki Azərbaycanın turizm potensialı çox böyükdür. İndi Azərbaycanın dünyaya yaxınlaşdırılması çox vacibdir. Mən Bakının, Azərbaycanın, sizin mədəniyyətin vurğunuyum. Parlament olaraq əlimizdən gələni edəcəyik ki, qarşılıqlı münasibətlərimizi daha da zənginləşdirək və dərinləşdirək. Təşəkkür edirəm ki, mənə sizinlə danışmağa, müzakirəyə qatılmağa imkan yaratdınız. Cənab Claudio, biz təşəkkür edirik bağlantıya qoşulduğunuz üçün. Müzakirəmizi davam etdiririk studiyamızın qonaqları da birlikdə. Yeri gəlmişkən, Cənab Antonio, indi müxtəlif sahələr üzrə bizim müzakirələrimiz var, bizə təbii ki, ayrılan vaxt ərzində. Braziliya və Azərbaycan arasında olan münasibətlər bir çox sektora əhatə eləyir. Onlar arasında hərbi də var, hansı ki, vətəndaşların o qədər də məlumatı bu məsələdə yoxdur. Siyasi məsələ var, hansı ki, barəsində danışıq. Məsələnin digər tərəfi də mədəni, həmçində iqtisadi məsələdir. İqtisadiyyat ilə bağlı bir sıra sualları sizə vermək istərdim. Bizim üçün maraqlıdır. Braziliya və Azərbaycan arasında hansı iqtisadi əlaqələr var, hansı sferalar əhatə eləyir və bir-birimizin sırf iqtisadi deməli, tələbatlarının ödənilməsi üçün bizim qarşımızda bir yol xəritəsi varmı? Como disse há pouco o meu colega, o deputado Həmkarım Claudio Cajado'nun da qeyd etdiyi kimi, Azərbaycan Braziliya üçün dost ölkədir. Azərbaycanla belə sıx əlaqələrimizin olması qürur vericidir. Bizim təhsil sahəsində imzalanan sənədlərimiz var. Həm də kənd təsərrüfatı sahəsində Azərbaycandakı nazirliklə yeni müqavilə imzalamışıq. Braziliyanın kənd təsərrüfatı sahəsində geniş təcrübəsi var və çox yaxşı olar ki, bu məlumatlar təcrübə effektiv şəkildə Azərbaycanla bölüşülsün. Bu, həm də ortaya iki ölkənin də əlaqəli olduğu yeni işbirliyi çıxara bilər. Heyvandarlıq, bitkiçilik sayəsində təcrübə mübadiləsi, qlobal miqyasda ərzaq çatışmazlığı siqnalları fonunda effektiv vasitə ola bilər. Biz inanırıq ki, bu baş tutacaq. Azərbaycanın daha bir önəmli xüsusiyyəti qərblə şərqin qovşağında yerləşməsidir. Bu xüsusda ölkəniz ticarət və tranzit baxımından böyük potensiala sahibdir. Bildiyimiz qədərlə bizdə həm təhsil sferasında, həm digər sferalarda əlaqələr var. Bu informasiya mübadiləsi, bu təcrübə mübadiləsi hansı istiqamətlər üzrə aparılır, hansı sahələr üzrə aparılır sırf Azərbaycan və Braziliya arasında? Mən ilk öncə qeyd edim ki, Vətən müharibəsinin gedişində və o cümlədən də qalibiyyət əldə olunduqdan sonra Braziliya-Azərbaycan dostluq qrupu təmsil edən bizim hörmətli deputatımız və senatorun dəstək məktubları
gönderildi Azerbaycan'a. İkinci mərhələdə bizim həqiqətlərimizin Latin Amerikasında duyurulması çok önemlidir. Çünkü biz bilirik ki, Erməni diasporu Latin Amerikasında həddən artıq güclüdür. Bu bizim apardığımız mübarizədə Braziliyadakı Azerbaycan'ın dostları həqiqətən də çox mühüm işler görürlər. Və digər tərəfdən isə iqtisadi aspektlərinə biz diqqət yetirdikdə Braziliya çox böyük bir iqtisadiyyata malikdir. Düşünün ki, 220 milyon əhali yaşayır və 220 milyon əhali və inkişaf etmiş 20 ölkələr sırasına daxil olan Braziliya həqiqətən də Azərbaycanın həm iqtisadi əlaqələri baxımından, həm də siyasi əlaqələri baxımından çox mühüm bir partnerdir Latin Amerikasında. Və bu istiqamətdə atılan adımlar. Üçüncü məsələ isə dediyimiz kimi həmin inkişaf etmiş kənd təsərrüfatında əldə olunmuş nailiyyətlərin bizim ölkəmizdə tətbiqi, xüsusən işğal altında azad olunmuş bölgələrimizdə yenidən qurma işlərində və o cümlədən orada iqtisadiyyatın inkişafı istiqamətində Braziliyanın təcrübəsindən yararlana bilərik. Bu istiqamətdə qısa bax bu səfər müddətində böyük adımlar atıldı. Həm ələt iqtisadi azad iqtisadi zonasına səfər olundu, həm bizim Ekologiya Təbii Sərvətlər Nazirliyində, yəni intensiv diplomatiya, parlamentlər arası diplomatiya və onun digər sahələri transferi istiqamətində adımlar atılır. Yenə də belə başa düşür ki, bu şaxələr çox geniş spektrə əhatə edir Braziliya-Azərbaycan münasibətləri məsələsində. Cənab Antonio, biraz əvvəl barəsə danışdığımız məsələ ki, bu şaxələr arasında hərbi sferada var. Biz birazdan təbii ki, mədəni sferaya da, mədəniyyət sferasına da toxunacaq. Çünki bu xalqlar arasında olan münasibətlərin qurulmasına çox vacib bir nüansdır. Hərbi sferaya gəldikdə bir sitat olaraq gətirim. İlham Əliyev, Prezident İlham Əliyev 2013-cü ildə qəbul etdiyi sərəncamla Braziliya səfirliyi nəzdində hərbi ataşeliyi aparatını təsis edilib və bu ataşeliyi aparatının fəaliyyəti ilə bağlı əgər məlumatınız varsa sizin fikirlərinizi bilmək istərdim. Və ümumiyyətlə, Braziliya və Azərbaycan arasında sırf hərbi baxımdan terrorla mübarizə olsun və digər istiqamətlərdən çıxış etsək, hansı əməkdaşlığımız var və bu əməkdaşlığın səviyyəsi hansı yerdədir? Azərbaycanın Braziliyadakı səfiri Cənab Poluxov və Braziliyanın Azərbaycandakı səfiri Emmanuel Montenegro, həmçinin mən və deputat Claudio Cojado birgə fəaliyyət göstərərək sizin barəsində danışdığınız sahə və digər sahələrdə münasibətlərin bir az da yaxşılaşdırılması üzərində çalışırıq. Braziliyanın hərbi sənayesi sürətlə inkişaf edir. Bu baxımdan Azərbaycanla işbirliyi qurmaq üçün imkanlarımız genişdir. Biz sülhü dəstəkləyirik və birliyimizin möhkəmlənməsində bundan sonra da işlər aparacaq. Ölkə arası, parlamentar arası münasibətlər çox vacibdir. Amma digər tərəfdən də iki ölkə arasında olan münasibətlərin yaxınlaşmasında belə deyim, məsuliyyət deyə bilərik isə bu məsuliyyət dövlətlərin, yəni hakimiyyətlərin üzərinə düşdüyü qədər də həm də xalqların üzərində bir məsuliyyət var ki, və yaxud da xalqların bir-birinə yaxın olması son dərəcə vacibdir ki, ölkə arası münasibətlər biraz da yaxınlaşsın. Sırf mədəni sferada necə fikirləşirsiniz? Bizim və Braziliyanın ortaq istiqamətlərimiz nələrdən ibarətdir? Biz hansı bir konsepsiya taparaq biraz da bu iki ölkə arasında olan münasibətləri həm strateji fəaliyyət məsələsi, həm beynəlxalq miqyasda bir-birinin sözünə dəstək verməsi baxımından biraz da yaxınlaşdıra bilərik. Mən sizi xatırladım ki, bizim torpaqlarımız işğal olunarkən BMT Təhlükəsizlik Şurasının qətnamələrinə səs vermiş ölkələrdən biri də Braziliyadır. Yəni, aqresiyanın qarşısının alınması üçün. İkinci məsələ bizim mədəni sferada əlaqələrimizi biz inkişaf etdirmək üçün çox böyük potensial vardır. Bu potensialdan ibarət ki, Azərbaycan öz mədəniyyətini təbliğ edir. Biz bu görüşlərdə, hətta digər Braziliyanın özündə bu istiqamətdə təbliğat işlərimizdə çox böyük adımlar ata bilərik və potensial çox genişdir. Qeyd etdiyim kimi, ölkə böyük olduğuna görə Braziliya, müxtəlif mədəniyyətlərin qovuşduğu və müxtəlif etnik qrupların bir yerdə yaşadığı tolerant bir ölkə kimi və biz də öz tolerantlığımızla bir çox mədəniyyətlərə sahiblik etmiş ölkə kimi qarşılıqlı şəkildə mədəniyyət istiqamətində fikirlərimizi biz mübadilə edə bilərik. Bundan başqa, bax, mən bir misal olaraq qeyd edim ki, Azərbaycanda Capoeira Federasiyası vardır və bu da Braziliyanın qədim bir idman növüdür. Ancaq bununla yanaşı həm də bir mədəniyyət növüdür. Burada müxtəlif çalğı alətlərindən istifadə, bu istiqamətdə istifadə olunur və o cümlədən də dediyimiz kimi o bir
xalq mədəniyyətinin bir nümunəsidir. Bu sahədə səfir cənab Montenegro'nun da böyük fəaliyyəti vardır. Capoeira'nın təbliğində, Azərbaycanda təbliğində, həm də bu Braziliya mədəniyyətinin bir növ təbliğidir. Və biz isə həm muğamımızı, həm qədim digər xalq adət-ənənələrimizi, o cümlədən də modern mədəniyyətimizi də Braziliyada mədəniyyət günləri çərçivəsində, dostluq əlaqələri çərçivəsində bu istiqamətdə adımlar ataraq biz bunu daha da genişləndirə bilərik. Aha. Cənab Antonio, növbəti sualınız olacaq. İndi biraz əvvəl Müşfiq müəllim qeyd etdi, mədəni sahədə əməkdaşlıq üçün bizdə artıq addımlar atılır, həm də imkan olduğu təqdirdə birgə işlər gedir, tədbirlər və digər məsələlər. Və indi daha bir reallıq var dünya üzrə, o da pandemiyadır, koronavirus pandemiyasıdır. Və bu pandemiya fonunda bütün ölkələrin əsrində elə Dünya Səhiyyə Təşkilatı da bu çağırış edir ki, səhiyyə sistemləri bir-birindən əlaqəli şəkildə fəaliyyət göstərməlidir. Bəs Braziliya və Azərbaycan arasında sırf səhiyyə sektorunda hansı əlaqələr var? Bizim məlumat mübadiləmizmi deyək və yaxud da digər kadrların təhsil alması məsələsi və digər məsələlərdə hansı irəliyə attığımız addımlar var? Na realidade, toda informação tem que ser intercambiada entre Məlumatların mübadiləsi məsələsinə toxundunuz. Əlbəttə, bu bizim bilavasitə fəaliyyətimizə daxildir. Hər iki ölkədəki səfir bu işlə aktiv məşğul olur. İşin effektivliyi və miqyası olduqca vacibdir. Sırf pandemiya və məlumat mübadiləsi mövzusunda anlaşma memorandumları imzalanacaq. Sənədlər artıq hazırdır və Azərbaycanla Braziliyanın müvafiq nazirliklərinə yönləndirilir. Bildiyim qədərilə birgə fəaliyyətə dair memorandum imzalanmaq üçədir. Azərbaycan bizim dostumuzdur və buna görə də həm koronavirus, həm də məlumatların digər sahələr üzrə mübadiləsi bizim də maraq dairəmizdədir. Bir neçə gündür ki, buradasınız. Azərbaycandan götürdüyünüz təəssüratlar nələrdən ibarətdir və bu iki ölkə arasında olan münasibətlərin gələcəyini hansı istiqamətlərdə, hansı sahələrdə daha effektiv görürsünüz? Bem, primeiro lugar, a minha impressão sobre o Azerbaijão. Həmkarım Claudio Cojaro'nun dediyi kimi, mən də Azərbaycanın qonaqpərvərliyinin və mədəniyyətinin vurğunuyam. Son günlərdə mənim Azərbaycanın Ağdam və Gəncə şəhərlərinə səfərim də baş tutub. Mən oradakı dağıntıları öz gözlərimdə gördüm. Həmin dəhşətli görüntülər yaddaşıma həkk olundu. Ağdamda gördüklərim məni çox kədərləndirdi. Xüsusən də müharibə dövründə mülki vətəndaşların ölümü mən və hər birimiz üçün ağrıdır. Bu arada demək istəyirəm ki, Braziliya BMT-nin üzvü olaraq məlum 4 qətnamənin imzalanmasında iştirak edib. Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyirik. Qarşılıqlı inkişafın gələcəyinə gəlincə, qarşımızda bir sıra istiqamət var. Misal üçün, kənd təsərrüfatının inkişafı və qlobal elektronlaşma məsələsini nəzərə alaraq, informasiya-kommunikasiya texnologiyaları, mədəni əlaqələrin inkişafı da sizin qeyd etdiyiniz kimi çox vacibdir. Mən məhz bu istiqamətlərdə münasibətlərimizin gələcəyinə dair böyük perspektiv görürəm. Cənab Antonio, Azərbaycan və Braziliya arasındakı münasibətləri nəzərə alsaq və nəzərə alsaq ki, bundan əvvəlki vaxtlarda, bundan əvvəlki dönəmlərdə də heç bir konfliktli situasiya olmayıb və ortaq məxrəcə gəlmədiyimiz bir nüans olmayıb. Sizin barəsində qeyd etdiyiniz istiqamətlər üzrə ümid edirik ki, münasibətlərimizi irəli davam etdirə bilərik. Biz isə təşəkkür edirik qonağımız olduğunuz üçün maraqlı fikirlərinizə görə. Muito obrigado, fico muito feliz. Çox sağ olun. Mən də öz növbəmdə Azərbaycan və Braziliya arasındakı dostluq münasibətlərinin qurulmasından qürur duyuram. Xüsusi təşəkkürümüzü bildiririk hər birinizə qonağımız olduğunuz üçün, maraqlı söhbətə görə, fərqli yanaşmaya görə. Uzaqda olsa belə, Azərbaycan və Braziliya arasında olan münasibətlərin yaxşılaşdırılması həm beynəlxalq miqyasda, hansı ki, indiki vəziyyətə bizə son dərəcə vacibdir, həm beynəlxalq məhkəmələr prosesində, həm digər məsələlərdə öz haqq sözümüzü deməyə dəstək olması, düzgün sözümüzü deməyə dəstək olması məsələsində də həm Braziliya, həm də digər dünyanın ölkələrində münasibətlərin yaxşılaşdırılması son dərəcə vacibdir. Bir daha çox sağ olun qonağımız olduğunuz üçün təşəkkürlər. Əziz tamaşaçılar, bir daha gedirəyim. Studiyamızın qonaqları Braziliya Milli Konqresi Sənatının Braziliya-Azərbaycan Parlamentlər Arası Əməkdaşlıq üzrə Dostluq Qrupunun rəhbəri Panamerika Asambleyasının vice-spikeri Antonio Anastasiya və Azərbaycan-Braziliya Parlamentlər Arası Əlaqələr üzrə Dostluq Qrupunun rəhbəri deputat Müşfiq Məmmədli idi. Həmçinin biz bir bağlantı da yaratdıq Milli Konqresin Deputatlar Palatasının Braziliya-Azərbaycan
parlamentarası əməkdaşlıq üzrə dostluq qrupunun rəhbəri Claudio Cajado bizə Braziliyadan bağlandı və öz fikirlərini səsləndirdi. Bu iki ölkə arasında olan münasibətlərlə bağlı. İnanırıq ki, söhbətimiz sizin üçün də maraqlı oldu. Bizə ayrılan vaxt isə burada yekunlaşır. Sağ olun, salamat qalın.